Bu balaca düyməni görsən, bax buna bassan, onu da basanda videolardan xəbərin olur. Hər kəsə salam, Triginta Septem kanalındasınız və çox böyük qürur hissi ilə bildirmək istəyirəm ki, Azərbaycandan bir dənə də kompüter oyunu çıxdı. Daha doğrusu, yerli Azdimension adlı şirkətdən. Axilon ya Axilon, The Legends of Artifacts, belə fafostu adla Axilon artefaktların əfsanəsi. Xatırlayırsınızsa, Azdimension oyunu The Last Dead'in, yəni sonuncu dalan oyunu ilə məşhurdur, daha doğrusu azından mən elə tanımışam. Daha az məşhur olan isə Azdimension oyunlarından Under Occupation var, amma oynamamışam. Yox, oynamışam. Havada gedən tank var idi orada, indi yadıma düşdü. İlk baxış, ilk oynanış, heç videosuna belə baxmamışam, amma treylerinə baxmışam bu oyunun və treylerindən belə başa düşürəm ki, Skyrim sevən insanlar üçün bu oyun əl olacaq. Təcrübəli olsan, hər halda müvəffəq olacaqsan. Sənə öyrətdiklərimi xatırla, unutar və azadlığımıza dəyər verməyi unutma. Ayda, bunlar məndən daha yaxşı danışırlar, şeylər, səsləndirmə aktyorları. Uğraşdı, iki dənə cümləni dalbadal deyə bilmirəm, iki dənə sözü. Böyle qışın nağıl şəklində danışırlar. Aha, mağaranı tap. Tana burada, yox, mağara deyilmiş. Aha, standart idarə, sağ sol düymə ilə heç nə yoxdur. Aha, nə oldu, nə qardım? Hə, nə qəşə qılınçdı, ala, arıya oxşuyur. Və heç nə, mən Axilonam, arxa fonda səs... Oyun Azərbaycan dilində, təbii ki, çünki Azərbaycan oyunudur. Gedək görək mağara hanı. Mağara üçün nöqtə veriblər. Və belə deyim sizə RPG oyunları oxşuyur. Yəni, nəyə də yox. Ücək xoşuma gəldi. Profesional deyiləm, amma belə effektlər qəşəngdir. İşıqlandırma falan, kölgələr falan, səslər qəşəngdir. Hər şey qəşəngdir. Hələ ki, qəşəngdir. Hələ ki, ilişməyə heç nə yoxdur. Cari inventarı görmək və personajın xarakteristikasını yaxşılaşdırmaq üçün Oh, upgrade'lər, mövcud olan xallar, intuisiya, güc, çeviklik, dözümlülük, zehin. Zehinimizi əslində zehinimizi qoz ləpə yeməklə də artıra bilərik. Ona görə intuisiya ilə gücü artırırıq. Yaxşı, zehin də artıraq. 1.50-lik, 1.50-lik, 2.50-lik, 2.50-lik olur 100. 1.50-lik. Mənə gəlsə, bu səs effektləri artıq təsirində. Mənim düşüncəmə görə. O, alov, hava, yer. O, bizim baş qəhrəman avatarı imiş ki, bacarıq. Bacarığı necə? Ah, hava nədir? Ah, mən bozduq olmaq istəmirdim, ala. Yaxşı, inventar. Qəzəb qılıncı. Of, qəzəb qılıncı. Getdik qəzəb qılıncından düşmənləri məhv eləməyə. Hara gedirik? Mənə maraqlı görün, burada düşmənlər kimdir? Ümumiyyətlə, varlıqlar kimdir burada? Kimə qarşı dalaşırıq, nə? Nəsə səs eşitdim. Nəsə səs eşitdim. Nəsə səs eşitdim. Yox, ala, mənim ayaq səsim imiş. Əyilmək üçün, hoppamaq üçün boşluq, space düyməsini sıxın. Sizə deyim, kəfiyyatlı tərcümədir, ya tərcümədir, bilmirəm, day nədir. Yəni, qəşə tərcüm eləyiblər. Qılıncı qaldırmaq üçün bir, hücum etmək üçün... Asandı, demək, qılıncı qaldırmaq üçün bir. Kəş elə həmişə qılıncları qaldırmaq asan olsun. Yoxsa, nəysə. Bu nədir belə? Of. Getdik, mən güya mağara axtarasıydım, amma hələ meşədə eşələnirəm. Getdik, shiftlə qaça bilirəm. Onlar çox çirkin və mənfur canlılardır. Onlarla qarşılaşanda diqqətli ol. O kim idi tualetdən danışan? Quyunun dibindən danışan kim idi? Goblin zat dedi, hanı goblin? Qeyd əlavə edildi. Hanı goblin? Dedi goblin var, hanı goblin? Goblin hanı? Ooo, buna bak Gəcənfər. Vay bre, buna bak he. Buna bak he. Ha, buna bak he.
Bura bu, bu. Sən mamanın xəbəri varsan burada əlinə silahla gəlmisən üstümə. Buna bax. Ay al, ay al. Uy blə. Uy blə. Öl elə. Öl boynunu yerə soxum dediklərimiz budur bax. Öldü boynunu yerə soxdu. Dayan ala. Bunun bədənini götürmək olmur. Oy. Yox oldu. Səs effektləri möhtəşəmdir. Səs effektləri möhtəşəmdir. Ala deyəni bu oyunda bir dənə minus tapdım. Meyitləri daşmaq olmur. Niyə olmur meyitləri daşmaq? Yaxşı, eb yox. Əslində mənim anormal istəklərimdən deyil. Çünki normal insan niyə meyit daşımaq istəsin? Amma qoblinlərlə dalaşmaq ləzzət elədi. Hani qoblin yoxdur yenə. Qoblin. Nə qəşəydi ala cübbulu cübbulu. Burada. Ot falan yığmaq olur görəsən. Belə deyim də sizə, oyun mənə daha çox nağıl təsiratı bağışladı. Yəni elə bil bir nağıl, interaktiv nağıl oynayıram. Bu yaxşı bir şeydir. Çünki standart RPG-ləri çox oynamışıq. Altdakı xana tam dolu olanda siz X düyməsini sıxaraq berserk rejiminə girə bilərsiniz. Aha, yaxınlaşdırmaq yoxdur burada. Heyf. Adətən oyunlarda yaxınlaşdırmaq düyməsi... Oo, orada mavi işıq görürəm. Deməli, maraqlı nəsə var. Goblin! Oo, goblinlər, goblin! Oy, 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 quyuya düşdüm, ala. Vay, bunlara bax, ə, bunlara bax. Ə, uy, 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 əsəblə... Oy, uy, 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 əsəbləşmin, ə, uy, əsəbləşmin. Əsəbləşənin boyu artmır. Oo, kritik hücum nədir, ha? Ay, bura bax, ə, çoxaldılar bunlar. Öl, elə. Va, buna bax, ə. Bunlara bax, ə, bunlar niyə belə sürətlidir? Siz nə yiyib gəlmişsiniz, ala? Nə deyir, ə? Azərbaycanla danışır. Oğraş da Azərbaycanla danışır. Oğraş da Azərbaycanla danışır qoblinlər. Ə, oğraşdı, bunlar Azərbaycanla danışırlar bayaq. Ya mənə elə gəldi, ya həqiqətən Azərbaycanla danışırdılar bunlar. Deyirəm də dostlarıma oxşuyurlar, yaman oxşuyurlar. Təsadüf deyilmiş. Hə, nə var burada? Aha, alova dəysəm yanıb ölürəm elə, heç yoxlamaq belə istəmirəm. Prosto məndə hava gücü var, amma onu necə işlədirəm bilmirəm. Və canım yarıya qədər salıblar qoblinlər, halal olsun. Ay, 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 blə, məndən oyuncu çıxmayıbdır, çıxmayacaq da. Ata, aa, o, bu, bu, bunlara bax, ə, müqəddəs suyun yanında yox, ə. Atam mənə dedi ki, yaramaz insan eşitiz, ə, oy, blə, kopya dostumdur. Of. Ax. Ə, yaxşı, şüvənlik salma, gözdə, öldürəcəm sən bu dəqiqə. Vay, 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 daşın arxasına salıb mən. Hal, hal. Ondan bax, əsəbləşmə, amıq. Əsəbləşmə. Eşitdiniz əsəsə, uy. Bunun boynuna nə oldu, ala? Kazım, sənsən? Bilirsiniz, bu oyunun ən çox ləzzət eləyən şeylərdən biri nədir? Bu oyunun səsləndirməsi. Heç bir saniyə belə peşman deyiləm ki, Azərbaycan dilinə qoymuşam. Yəni, çox əyləncəli, çox ləzzət eləyir. Və o arxa fondakı o, belə deyim də, hekayını danışan, atanın düşüncələri dediyimiz şəxs çox qəşə səsləndirib. Belə səsi quyunun dibindən gəlir falan. Aha, nəsə save olundu. Yəqin burada boss fight var. Sehir. Qeyri adı bir qabiliyyət. Yaxşı. Ya, yaxşı. Mən bayaqda göstərin ki, istifadə edeyim. Da, dəyişdiniz mi? Deyir, qeyri adı qabiliyyətdir. Hə, nədir bu? Telekinesis Master. Qəşək. Skyrim notları gəldi. Siz telekinez cadusunu götürdünüz. Onu istifadə etmək üçün sizin sağ düyməsini sıxın. Aktivləşdirmək və gizlətmək üçün 3 düyməni sıxın. 3 nədir? 3 nədir? O. Aha. Aha. Q
qəşəng. Mən isə xatırladım ki, Axilon oyununu oynayırıq. Azərbaycanlı, yəni yerli bir oyun studiyasının müəllifliyində növbəti maraqlı oyun. Hə, nədir bu? Hə, təbii ki, bizə təzə güc veriblərsə, onu belə istifadə eləmək lazımdır. Ox, nə qəşəng tökülü daşlar. O balaca qoblinlərə fizika verilibsə, bu dəqiqə eylənəcəyik. Gözləyin, hanı zombilər? Zombi nədir, qoblinlər? Goblin, goblin, oradasız. Skelet. Hoba! Uhuhuhuhu, temaya bax. Bunlar nəyə gəlmişdi, nəyə getdilər? Deyəm, burada mən skelet gördüm, bu nədir belə? Ay, belə nə babatışdılar, ala? Всё, bu oyunda ən sevdiyim güc telekinezisdir. Skyrim-dəki o qışqırtı, o Hostroda. Bax, eyni şeydir. Amma daha eləncəli. Mənə elə gəlir, yoxsa belə hər yer dumanlıdır. Çünki duman əslində ürəyimi sıxmağa başladı. Belə qəribə dumanlıdır, elə bil hardasa çətənə kol yandırıblar. Oy, sənin ananı sən nəsən, hə? Всё? Oğraş. Mən qorxudurdu nə? Oğraş. Nəysə, bulə. Mən də dedim ki, indi yarım saat qırışacaq da, yəni. Aaa, uzaqdan görürəm, gəlirlər oğraşlar. Ona bak, ona bak, ona bak, ona bak, ona bak, gözləyir. Aaa, ay Qəzənfər. Gəl bura. Görüyorum, bir dənə sən. Yox, iki dənə. Gəlin, gəlin, gəlin amıqlar, gəlin, gəlin, gəlin. Hoba! Askırdım, ikisi də uçdu. Yenə var. Harda? Hey, oy Teyana, hey, ona bax, ona bax, ona bax, ona bax. Ona bax, ona bax. Onun yeriməyinə bax, uxx. Nə deysən, hə, amıq? Azərbaycan, nə qəşək şeysən, hə, sən belə? Nə qəşək temadə bu? Yenə var. Oo, əyləncəmiz bitmir. O bir sahanı, dördüncü sahanı. Uzaqdan Slavyanka məntəqəsi görürəm. Bir tane babu. Müqəddəs su. Oh, oh, bunun qılıncı nazada bax. Bunun qılıncı... Oy, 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 dirədilər həməni. Dayan, hə. Get böyüyün gəlsin söhbətidir. Bax, ona bax, böyüyünü gətiriblər. Ax. Bunlar nə dözümlü şeydir, sən... Sən... Vav, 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 gözdə, yol böyündür. Ox, bu da köhnə sinif yoldaşma oxşayır. Of, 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 arıxladın amıq, eləmə. Ox, ox, de öl elə. Bayaqdan bu boyda səs salırsan, dedim nəsə samballı bir şey çıxacaq. Al sana götürünən bir dənə qılıncın. O, uzaqdan bir dənə dedik görürəm. Ona bax, ona bax, ona bax, orada durub. Bizi gözləyir, bizi gözləyir amıq. Baracalar var. Hə, gəl amıq, gəl, gəl. Al bir dənə. Ux. Ux. Uş buradan. Qulağının dibinə osturdum, öldü. Gedək, davam edək. Nəsə telekinez bu oyunda çox güclüdür. Çox güclüdür. Mağara hardadır? Ha, pıta buradaymış, hala mağara.
Giriş var imiş burada. Davay gittik gittik kaçtık kaçtık kaçtık. Oh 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 geldi. Kişi kırığı geldi iki tane. İki adet kişi kırığı gel. Uçtuz buradan. Çok risk oldu. Çok risk oldu dayan. Səviyyəm arttı. Zor. Balaca uşaqları döyməyən səviyyəm qalxdı. Mövcud hal. Dözümlülüyü artıraq canımız çoxalsın. Çeviklilik. Hə, vəsio, sehir, təsdiqlə. Bir dənə də bacarıq alım var. Alov, hava. Ya. Ay, bilə, bilmədim işlətdim. Bilmədim işlətdim. Gəl bura, əsəbimi səndən çıxacağım. Gəl bura. Ox. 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 Bıcıv. Bıcıv. Vəsio, qutardız. Yox, bir dənə əsə var. Əziyyət çəkmə. Ay bilə, indi nəsə güclü bir şey gələcək. Cırıq-cırıq eləcək mən elə. Amma ona kimi burada can doldura bilərəm, gözlə. Burada can doldurmaq varsa... Burada can doldurmaq varsa deməli nəsə anormal bir şeylə dalaşacaq elə. Aha, heç xoşuma gəlmir bu mağara. Heç, ox, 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 ox. Dedim sizə xoşuma gəlmir. Həh, nə oldu? Rəhli daşlar. HyperX, nə bilim. HyperX rəhli daşlar. Nə də bu? Ox, ox, itirdim özümü bir anlıq. Ha, belə gedirəm. Gedək. Gedək, gedək, gedək. Bu nağılın sonu mənə maraqlıdır. Axırı nə olacaq bunun? Ox. Bu sürüşkən və sürünən canlılar zəhərlidir. Şey, mətin oxuyan qaqaş kayfdadır. Nə babat danışır, hala? Sürüşən varlıqlar nədir? Heç xoşuma gəlmədi. Əyləncəli səslənmir. Nədir sürüşən varlıqlar? Hanı sürüşən varlıqlar? Ay bilə, yox, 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 yox. Yox, yox, gəlmə. Gəlmə, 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 nə olar gəlmək? Oy bilə, hıf. Bilə, yenə var. Döyüş mahnısı sönmədi. Ay bilə. Bilə. Fu bilə, bunlardan niyə qırmızı qan çıxır? Ay bilə, demək ki, bunların böyüyü ilə dalaşmağa gedirik. Ya mən nə qardım ki? Oo, gəlin, gəlin, gəl, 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 gəl. Gəl, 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 gəl. Ay bilə, bunun qaçmağına bax sən can. Ay, of. Vay, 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 oh, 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 amca. Digit. Digitin daha doğrusu. Bunlar lootlamaq olmur, üstündən yoxsa şey götürərdik. Bu nədir belə? Göz muncuğunu tap. Nədir bu, göz muncuğudur bu? Hə, açar tapmalıyam, yerinə qoymalıyam. Aha. Of, yandı götüm. Hapçı! Ay, ləzzət edir bu oyun mənə. Gəlin etiraf eləyək. The Last Dead'in də oyunu pis deyildi. Yəni, hekayə olaraq... Uzaqdan nəsə yaxınlaşır, yox hə. Hekayə olaraq maraqlıydı. Yəni, azından oyunu oynayanda yeni bir şey öyrəndim. Yəni, indiyənə...
İndiyənədək, burada kiçik bir bug var. İndiyənədək özümə oy bilə vermədiyim sualları verməyə başladım. Məsəl üçün oyundan sonraki, ya bəs Səbail falan, nə bilim o içəri şəhər falan. Ya oyundan sonra mənə həqiqətən də maraqlı oldu araşdırmaq içəri şəhəri, suyun altında qalmış adanı, qalanı daha doğrusu falan feçməkən. Ya həqiqətən, amma etiraf eləmək lazımdır ki, az daimə The Last dedən oyunundan sonra az Dimension xeyli inkişaf edib də yəni oyunları. Bildiyim qədər komanda böyük bir komanda deyil. Və nəzərə alsaq ki, ölkədə ümumiyyətlə oyun yaradıb oyun buraxmaq çox çətindir. Dəstək yox səviyyəsindədir maddi baxımdan. Elə mənəvi də az dəstək olurlar. Böyük inkişaf var. Fuş, uçduz 3 dənəsi. Oh, kombo. Nəysə, sözümüz anladı ki, oyun xeyli inkişaf edib, yəni oyunun keyfiyyəti. Ya az Dimension'da xeyli buglar var idisə, belə mənasız animasiyalar falan var idisə, səsləndirmə biraz zəif idisə, artıq məncə daha yaxşıdır. Qutarmadı dava. Bu nədir? Qeyd əlavə edildi. Maddi inventarda mövcuddur. Nə qeydləri gözdə? Aksilon. Aksilon nədir? İlk tanrılardan biri olan ana bir usun yaratdığı dünya. Ala şey oxşuyur. Dərman adına oxşuyur. Anabios, Anabios Plus. O mövcud olan hər şeyə yaradandır. Dünyanın yaranmasının ki o başlamış və demək olar ki bütün məxluqlar ondan əmmə gəlib. Əmmə gəlib. Olan şeydir. Gözdə goblin var orada, goblinlər. Ox, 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 kişi qırıqlar. Ox, insana bənzər varlıqlar, hansılar insanlara qarşı aldıqca agresivdirlər. İndi hara gedək burdan? Dayanmadan da mahnı oxuyur, bilet məni təzyiqə salır mahnı. Açıl! Ah, kəsə düşdük. Zor. Hə, tapdım göz muncuğunu. Sox görüm yerinə. Ho, çox, çox. Hə, nə oldu? Hə, qapı açıldı. Gedək, gedək görə indi yeni nə əldə edirik. Nəsə, ooo, nə qəşək də bu. Nə qəşək də bu, xoşuma gəldi. Nəsə, nəhəng hekayəsi var buraların. Götür, görüm bu nədir. O, elektrokinesis master, qəşək, nəsə maraqlı bir şey əlavə olundu. Hə, burdan ara gedim. Hə, nə? O, mən elədim bunu. Vah, vah. Aaa, epilasiyanı kəşf elədik. Nə qəşətdə, bir udar ölür. Hups. O şey var, 5 manatlıq milçə öldürən var, tokla. Bax, özümə elə hiss eləyirəm. At. Mənə elə gəlir ki, bu duman burada artıq deyil. Duman çox deyil, belə dəhşət çox deyil. Oyunun hər yerində duman var. Və plus da ki, o mahnı üçün mən zayıf edir. Oh, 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 gözlə, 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 gözlə. Gözlə, gözlə, mən bundan istəyirəm onları öldürmək, gözlə. Amma gözlə görməyə, bunlar toqla öləndə nətər olur. Haa. Harada da o birisi balaca. O orada qaldı, ona bax, ilişib qalıb orada. Amıq, yaxşısan? Amıq, yax... Bunun başına baxın. Qril toyuğunu oxşuyur. Əlim dəydi bu arada, bağışlayın. Bunun başına bax. Burada gizlin daşlar görürəm, gözlə görmə. Körpüyə qaç.
Oy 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 oy, yaxşı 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 yaxşı, körpüyə qaçdım qaçdım. Gözdə vaxt zad verib bizə, gözdə qaç qaç. Ay bilə ay bilə ay bilə, örümçək ölüsü düşdü yanıma. O nə körpüdür elə, Asgardın körpüsünə oxşu, ə yox, adi körpüymüş. Ay qaç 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 amıq. Hə nə oldu, ortadan düşəcək öləcək elə, yox ə yaxşı qutardıq. İndi bir dən gözəl qız gəlsin bizi xilas eləsin, nə olar burada. Oh, bu nədir ola? Hara gedim? Belə gedim də yəqin. İndi soyuğa girdik, qış biyomuna girdik. Belə deyim də sənə, oyundakı çeşidlilik xoşuma gəldi. Açığı niyə yalan deyim? Fərqlilik var, maraqlıdır. Örümçəklər ora qoymasaydınız bir... Oh, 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 gəldilər amıqlar. Gəlin, gəlin, hə. Gözdün, gözdün. Ay, vay, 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 vay. Da, ha, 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 pçü! Getdilər hamısı. Şo, buradan sola ya sağa. Yaxşı, əslində göstərib nöqtə oradan. Daha öncə dediyim kimi, əvvəlki oyunlara nisbətən xeyli inkişaf var. Yəni oyunlarda. İşləniləcək bəzi şeylər var təbii ki. Yəni öz qeydlərim olacaq təbii ki. Subyektiv fikirlərim olacaqdır. Amma belə ümumi... Kifayət qədər Nə oldu hə? Sehri balansını bərpa edin. Haradan eləyim? Ay bilə, gəldilər. Bütün əyləncə pozuldu hə. Gözdə görmək, səbir olun gözünə. Sehrin balansını arada bərpa edeyim. Gözdə, gözdə, gözdə. O Slavyankadan... Oh! Oh! Nə var sənə amıq? Aha, o arxamıza gəlirlər elə, döşəcəklər mənə bu dəqiqə. Ox, eşidirəm, bax, eşidirəm, eşidirəm, döymək istəyirlər mənə. Əziyyət çəkməyin, cüzələr. Amıqlar, bəlkə siz bilirsiniz, sehrin balansını arada bərpa eləyə bilərəm. Ox, bir dənə nəhəng görürəm orada. Oy, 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 hər yerdə sümük var, hamını yeyiblər. Ay bilə, dalaşmalıyam elə bunlarla, özümü iş açdım hə. Buna, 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 buna. Kritik hücum, kritik hücum! Döşə, döşə, döşə bunlara məzahir. Bu arada baş qəhrəman adı yoxdur deyə, elə məzahir deyə çağıracam, day, bilmirəm. Oyun bilə gördünüz mü öldürdü? Gözləyin, elə temada var imiş, bir-birini öldürə bilirlər. Uğraş, bir-birini öldürürlər. Bayaqdan heç bir şey vurmamışam, balacaya. Bir-birlərinə döşürlər ancaq, buna bax. Buna bax. Şapalaq qoy görüm. Hədi, qoy da. Balaca boylu dostum davaya məndən gedərsə. Əlimin altda qalıb öldü. Ay, oy, oy, oy. Berserk rejimi də var, amma. Ox. Sağ döşündən nətər qoydumsa öldü. Bu berserk rejimi nətər sönür bəs. Çox qutardı. Heyf. Bu nədə la? Ay bilə, bayaqdan onu qaldırıb bütün hamısını bir udara məhv eləyə bilərmiş əmi. Şo. Şo, dağlara gir. Dağlara gir. Oh, gəldilər yenə amıqlar. Of. Of, bunların dalaşmağına bax. Azından, bunlara görə like qoymaq lazımdır video. Çünki onlar əllərindən gələn maksimumunu eləyirlər də, yəni fikir verirsiniz. Oh, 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 gör kimlər gəldi. Kaşa oldu burada hamız. Kaşa oldu day. Dağlara gedək, hanı dağlar, hansı tərəfdə, dağlar, hər yer dağdır da onsuz da. Oh, oh, gəlirlər, gəlin amıqlar, gəlin.
Al başından bir tane. Oo, bunlar siz ne kadar mısınız Allah amıklar? Çoxala çoxala gelir size yalnız. Səbir ol, ey. Davay, getdi. Ləzzət edir. Hər dəfəsində daha çox ləzzət edir. Orada daşlar var əslində. Sehri bizə verdilər ki, yev o daşları dağıdaq, goblinləri uçurmayaq. Mənim fəlsəfəm odur ki, oyunlar əyləncəli olmalıdır. Bu oyun mənə əyləncəli gəlir hal-hazırda o goblinləri uçurmaqla. Və həyəcan verici gəlir. Bu nə dala? Bax, kim var? Xain oğlunun qaydışıdır. Qara hökumdar nədir ala? Qara hökumdarın niyə qılınca ağdır? Ah, öldü. Qaçmağa gec oldu. Oh, gücəndi, quş çıxdı götündən. Oh, elə bildim sən də uçarsan bir dəfəyə. Bax, nağd deyirəm sizə, bu oyun... Oy, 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 oy. Bax, bax, nağd deyirəm sizə. Qara hökumdarın ağ qılınca olmamalıdır. Ya qara hökümdar qoymaqla adını vəbşə rasizmlə eləyiblər, amma nəysə də qara hökümdar. Qara hökümdar deyəndə başqa şey ağlıma gəlir. Oş, oş. İndi Oy, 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 oy. Mən berserk moduna girmişəm. Amma sən məni döyə bil Öldüm mamıq. Uy bilə canım qıl idi ya. Nə tər sağ qaldım ola. Goblin gəlsə qucaqlasa ölərəm heç sıra. Ox, nə oldu? Nə vardı nə ola? Bu. Yaxşı oğlan belə hərəkət eləməz bax. Bu nədir bax? Niyə Rasenqanla üstümə gəlirsən? Nə oldu? O la la! O la la! Oo, xanım, siz kimsiz belə? Oyunumuzu tamamladığınız üçün təşəkkür. Vsyo qurtardı. Bu hə prolog idi axı. Deməli, oynadığımız oyunun adı Axelon The Legends of Artifacts nəsə belə bir şey idi. Yerli Az Dimension adlı studiyanın oyunudur. Və əvvəlki oyunlara nisbətən onu demək lazımdır ki, xeyli inkişaf eləyib qrafik baxımından. Ümumiyyətlə oyun baxımından da daha əyləncəli olub. Yəni daha belə hərəkətli olmur, dinamik mi olub? Oyun maraqlı idi, oyunun davamını gözləyəcəm mütləq şəkildə. Oyun ödənişdə olsa ödənişini də eləyərəm dəstək olmaq üçün. Təbii ki, böyük məmnuniyyətlə alaram oyunu. Amma öz subyektiv fikirlərim olacaq bu oyun barədə. Yəni mırtdaşlıq dedik güllük bir kənara amma fikir bildirmək lazımdır. Bir oyundakı duman. Oyundakı duman bir müddət sonra adamı mazq eləməyə başlayır. Adam daha çox sıxılır. Bir növ sıxıcı ətraf mühit yaradır o həmən duman. İki, oyunun hekayəsi axarı getmir. Yəni o arxa fonda danışan tualetin dibindən, quyunun dibindən səsi çıxan atanın düşüncələri hekayəni danışır və növbəti monoloquna qədər xeyli vaxt keçir oyunda. Yəni bir növ hekayənin ucunu itirirsən. Unudursan ümumiyyətlə sən nəsən, nəhərdəsən, nə baş verir falan. Bəlkə də qəsdən belə edilib ki, oyunun tam versiyasını gözləyək. Üçüncü qeyd oyundakı disbalansdır. Məsələn, kinezis çox super bir şeydir. Çox dedim, güldüm, amma nəticədə imba, yəni imbalans bir güc idi ki, hansınla bütün hamını silib süpürürdüm. Və o məsəl üçün nəhəngi öldürmək çox asandı. Goblin oğraşlar arada adamı divara diriyir. Okey, goblinlər bir kənar, goblinlər zordur, amma ümumiyyətlə oyundakı o xarakteristikaların disbalansı var. Və dördüncü qeydim, yəqin ki, ikinci qeydə daha çox əlavə olunacaq. Oyunda hekayə tam açılmır. Yəni proloqda hekayə tam açılmır. Oynanılış maraqlı idi, lakin digər istifadəçiləri qapa biləcəkmi? Mənim diqqətimi cəlb elədiyi qədər.
Məndən bu qədər. Mən Trigintaseptim. Trigintaseptim kanalına baxırdınız. Bu isə bəlkə bir 10-cu dəfə deyirəm. Az Dimension komandasının Axelon adlı oyunuydu. Oyun hal-hazırda Steam-də pulsuzdur. Məsləhət görürəm ki, girib, yükləyib, oynayıb yoxlayasız. Və müsbət rəy bildirməyi də unutmayasız. Mən isə sizlə sağollaşıram. Növbəti videolarda görüşənə dək.